Azərbaycanda karantin dövründə vətəndaşların evdən çıxmaqla bağlı 8103 nömrəsinə göndərdiyi SMS-lərin yarıdan çoxunun məzmunu düzgün yazılmadığından onlara rədd cavabı verilib. Bunu Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin mətbuat xidmətinin rəhbəri Elnur Niftəliyev Xəzər Xəbərə açıqlamasında bildirib. Onun sözlərinə görə SMS-lərə 1-2 dəqiqə ərzində cavab verilib. Müraciətlər isə kifayət qədər icazə.e-gov.az portalı vasitəsilə 556.762 icazə qeydiyyatı alınıb. Evdən çıxmaq istədiklərinə dair vətəndaşlar tərəfindən icazə əldə etmək üçün isə SMS ilə 8103 qısa nömrəsinə 622.000 telefon nömrəsindən 1.437.000 SMS göndərilib ki, bunlardan da təqribən 833.000-i, yəni 58% aidiyyatı olmayan məzmunla bağlı göndərildiyindən təsdiq cavabı almayıb. Eyni zamanda vətəndaşlara göndərilən təsdiq mesajlarının mətnində də bəzi dəyişiklik edilib. Qurum rəsmisi bildirir ki, hələ də bəzi vətəndaşlar qaydalara riayət etmir və sui-istifadə hallarına yol verirlər. Məsəl üçün, siz iki kodundan istifadə etmirsinizsə, cavab mesajı bu cürdür. İkinci indeks üzrə müraciətiniz təsdiqləndi, artıq 2 saat müddətində yaşayış yerinizi tərk edə bilərsiniz. Vətəndaşlarımızı yalnız zərurət yarandığı halda xidmətdən istifadə etməyi çağırırıq, tövsiyə edirik və SMS sistemi vasitəsilə icazə alınması zamanı sui-istifadə halları daim araşdırılacaq. Belə hallara yol verən vətəndaşlar barəsində ciddi məsuliyyət tədbirləri görüləcək. Elnur Niftəliyevin sözlərinə görə, bəzi vətəndaşlar sadəcə sistemin necə işlədiyini yoxlamaq üçün mesaj göndərir ki, bu da sistemin lüzumsuz yüklənməsinə və ehtiyacı olan vətəndaşlara mesajın vaxtında göndərilməməsinə səbəb olur.